Azərbaycan Şahmat Federasiyasının növbəti konfransı keçirilib. Görüş daha çox hesabat xarakteri daşıyıb. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Ardınca Azərbaycan Şahmat Federasiyasının birinci vitse-prezidenti Faiq Həsənov 2023-cü ilin yekunlarına dair hesabatla çıxış edib. Qurumun ötən il üzrə büdcə hesabatı dinlənilib və təsdiq olunub. Federasiyanın cari ilinin büdcəsi müzakirə olunaraq qəbul edilib. Qurumun nəzdində fəaliyyət göstərən hakimlər, məşqçilər, uşaq və gənclər, bəstəçilik, regional inkişaf, qadın və sosial məsələlər üzrə komissiyaların 2023-cü ildə görülən işlər barədə məruzələri dinlənilib və 2024-cü il üçün planlar açıqlanıb. Azərbaycan Şahmat Federasiyasının prezidenti Mahir Məmmədov şahmat veteranlarının təqaüd proqramı barədə məlumat verib. Qurum rəhbəri Azərbaycan şahmatının inkişafında səmərəli fəaliyyət göstərən Ələmdar Məmmədov, Genadi Gelman və Elmira Əliyevanı yubiley münasibəti ilə təbrik edib. Onlara federasiya adından təşəkkürnamə və pul mükafatı təqdim olunub.